Mayın 25-də Ermənistan-Azərbaycan dövlət sərhədində Azərbaycan silahlı qüvvələri tərəfindən Ermənistanın Qiqarkunik rayonunun yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki mövqelərinin güya Kəlbəcər rayonu ərazisindən atışa tutulması barədə Ermənistan tərəfindən yayılan məlumatlar həqiqətə uyğun deyil. Xarici Nazirliyi mətbuat xidmətindən bildirilir ki, Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti tərəfindən bu xüsusda verilən açıqlamalarda sözü gedən ittihamların yalan xarakteri daşıdığı, Azərbaycan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Ermənistan ərazisinə atəş açılmadığı bəyan edilib. Ermənistan tərəfindən yayılan növbəti yalan qarşı tərəfin öz silahlı qüvvələri arasında baş verən insidentin məqsədli şəkildə sərhəd məntəqəsində vəziyyətin gərginləşdirilməsi üçün istifadə edilməsi cəhdidir. Ümumiyyətlə, son zamanlar Ermənistan silahlı qüvvələri arasında itkilərin, o cümlədən qeyri-hərbi itkilərin artması sonuncu halda daxil olmaqla Ermənistan silahlı qüvvələri daxilində müvafiq araşdırmaların aparılması zərurətini üzə çıxarır. Vurğulamaq istərdi ki, hazırda Azərbaycan-Ermənistan sərhədində vəziyyət sabitdir və nəzarət altındadır. Ermənistan tərəfini yalan bəyanatlarla vəziyyəti gərginləşdirməməyə, bu və digər məsələlərlə bağlı fikir ayrılıqlarının həllində konstruktiv danışıqlar aparılmasına çağırırıq. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatında belə deyilir.